Korrupsiya metr. Hər cümə axşamı saat 5-də Azadlıq radiosunda. Bu dəfəki verilişimizdə biz Bakının dərulmasını müzakirə edəcəyik. Bakını yazda, sel, qışda, buz əlində əsir eləyən nədir sizcə? Bu çatışmazlığı, təcrübəsizlik, yoxsa burada korrupsiya elementləri var? Studiyamızda qonağımız var, Neft Araşdırmaları Mərkəzinin rəhbəri İlham Şabandır. İlham bəy, hər vaxtınız xeyir olsun. Axşamınız xeyir. Sizin blog yazınızı oxudum Azadlıq Radiosu.az saytında və siz tənqidi yanaşmışsınız. İstəyərdim özünüz danışasınız. Necə hesab edirsiniz? Bakı şəhəri, bu Bakıda son 110 ilin deyirlər ən soyuq havası yaşandı, ən şaxtalı günləri yaşandı. Bakı şəhəri hazır idi mi bu soyuğa? Necə çıxdı bu soyuqdan? Bəli, deyirlər ki, 110 ildə ən soyuq qışı yaşadı və İstər-istəməz adamda, belə deyim də, çıxıb gedirsən 20-ci əsrin əvvəlinə və o dövrün bu xronikasını adam öz gözləri önünə gətirir, hansı ki göstərirdilər ki, o soyuq xəzri əsir və o kəndlilər, fəhlələr, bax belə deyim, bürünə-bürünə, soyuqda, şaxtada, kimi bazara çıxır, kimi neft hasılatından məşğuldur. Yəni, o xronikadan qalan o kadrlar. İndi üstündən 110 il keçir. Və bu 110 il keçəndən sonra Bakının mənzərəsinə bax. Adamı çox belə gülməli bir vəziyyətdir ki, axı, bu 110 ildə çox şey dəyişir. Əgər o vaxt Bakıda konka bir, deyim ki, ictimai nəqliyyatın bir növü kimi və o qamçı ilə o atları vura-vura, o heyvanları harasa qovurdunsa və o soyuqda bəlkə də onlar heç bir ayaqları sürüşə-sürüşə darta da bilmirdilərsə, texnikanın, texnologiyanın bu inkişaf etmiş bu səviyyəsində və tutaq ki, bir dərəcə, özü də siz yəqin ki, baxdınız da, 10 dərəcə imiş bundan öncəki rekord. İndi bir dərəcə ondan o rekordu təzələmiş. Və indi 110 il üstündən keçəndən sonra və Bakının, mən belə deyərdim ki, iflic vəziyyətə düşməsi və özü də ki, mən bir gün içərisində deyil, faktiki olaraq bugün ayın 9-udur və fevral ayının bu 9 gününü insanlar paytaxtda anormal bir rejimdədirlər. Nə mən deyim ki, dövlət idarələri, nə özəl sektor, nə səhmdar təşkilatlar heç bir normal iş rejimində işləmir. Və sual olunur. Əgər biz bunun içərisində özəki belə deyim də hər bir şeydə mən o fikirdən də hətta belə qırağa çıxıram ki, dövləti də günahlandırmaq, hökuməti də günahlandırmamız. Biz onu göstərdik ki, biz psixoloji cəhətdən də buna hazır deyilik. Adicə insanların mən onu deyim ki, proqnozlardan işitməsi ki, bugün ən soyuq gecə olacaq. Mənim üçün insanlar məncə bundan bir şok keçirdi. Nə soyuq olacaq? 5 dərəcə şaxt olacaq, 8 olacaq, 10 dərəcə olsun, nə olsun? Ümumilikdə şəhər təsərrüfatının idarə olmasına, həm Fövqəladə Hallar Nazirliyində daxil olmaqla, Bakı Şəhər İcra Hakimiyyətinə son 5 ildə 50 milyon manat vəsait ayrılıb və deməli, Bakı Şəhər İcra Hakimiyyəti bildirir ki, onlar kifayət qədər yolları, duz səpirlər ya da təmizləyirlər. Marif Çingizoğlu, bu verilişin prodüseri, efirdən əvvəl Xalid Ələkbərovla danışıb ki, görsün onun fikirləri nədən ibarətdir. Eşidək zəhmət olun. Dünən yağıb qar, dünənləri də bütün şəhərin mərkəzi, şəhərin arteriyaları, şəhərin girişi, çıxışı hamısı texnika qoyulub, təmizlənib. İndi ola bilər ki, bir gündə bütün şeyə hamısı cəlb olunmuraq, belə deyək. Ola bilər hansı küçəyəsə biz girə bilməmişik, hansı dalana girə bilməmişik, ya çatdırılmıb, ya sıyırışdırılmıb, ya sıyıq. İndi o deməkdir ki, işlənilmir. Hal-hazırda faktiki bütün şəhər işləyir, yollar hamısı tərtəmiz işləyirlər. Qardır, yığılıb bir yerdə bu qar
bir dəfəli daşıma olmur, bir az döyürüm. Xalid müəllim, deyirlər ki, bir neçə il ərzində Bakı şəhər icra hakimiyyətinə, bir də fövqəladəyə 50 milyon büdcədən və digər vəsaitlər ayrılıb. O mənlidir. Mən bilirəm ki, bizim maşın mexanizmimiz, duzumuz, qumumuz hamısı var. İnsanlar növbətçilik eləyib, bütün službalar, qazı da, işığı da, nə bilim, nəqliyyatı da, hamısı birgə şəhərdə işləyiblər ki, cəmatın vəziyyəti yaxşı olsun. Marif Çingizoğlu, həmkarım, deməli, Xalid Əkbarovla söhbət eləmişdi Bakı şəhər icra hakimiyyətinin şöbə müdirinə. İlham bəy. Bax, mən onu deyim ki, son bir neçə gündə informasiya agentliklərinin Bakı şəhər icra hakimiyyətinə istinadən verdikləri xəbərə görə 55 texnika. Bir neçə özdəki hökumətə yaxın informasiya agentliklərinin verdiyi xəbərə görə 55 texnika çıxarılıbmış. Mən məsəl üçün deyim, Moskva şəhərində, bax ki, Moskva Bakıdan 4-5 dəfə böyük olsun, onlarda gecədən şəhərə qar yağanda təqribən 2800-2900 texnika çıxarılır. İndi baxın da görün, masşıdab görün Bakı şəhərində nə qədir, 55 texnika. Gəlin biz, deməli, sorumuza qulansaq, həmkarım Gülər sorğu keçirib Bakı küçələrində və öyrənib sakinlərin fikirlərini ki, onlar nə fikirləşirlər Bakının pul şovquna davamlılığı barədə. Sizcə bu qarda çovğunda icra hökuməti işin nöqtəsindən gəldi? Xeyr xanım, yaxşı işləmir. Heç yaxşı işləmir. Çünki ən azından bir elə acı keçidə yıxılacaq idi. Mərmər döşüblər, o mərmər də buzdağında sürüşməyə şərait yaradı. O da heç xoş deyil. Yatdı da öz üçün. Nə öhdəsi yerinə yetirdik. Buzda nə qədər adam yıxıldı yollarda. Sonradan təmizlədik. İndi buralar yaxşıdır. Biz Vasmoydan gəlirik. Gəl indi get bizim yaşadığımız əraziyə. Bax gör, pilləkənlərdən ayağın ikisi də sürüşdə belini sunmalıdır. Hara baxır icra hakimi, hara baxır JEK-in işçiləri. Onların işçiləri var, maaş alır da çıxartla patkan görən nə eləsin? Düzdür, bu işlər ağırdır, çətindir. Hamısını vaxtında çatdırmaq olmur, amma müəyyən mənada işlər görülür. Şəhətləri təmizləmir, təşətlər yeni buzdur, yeni problemdir. Xeyr, məncə yox. Məsə, has problemləri gördünüz? Qarlar təmizləndi, başqa bir şey yoxdur. Liçin Otarqovi tərəfdən gəlirik, yollar bərbad gündədir. Sonra, nə biləm, buzdur hər yer, maşına bulaq həcəb yollara duz səhvmək, insanlar gedən yollara. Pis, çox pis də deyil, bərbad da deyil, amma yaxşı da ola bilər. Auditoriyadan belə fikirlər eşidirik ki, korrupsiyaya bağlayırlar bu idarə etmədəki bu qüsurları. Siz necə hesab edirsiniz? Mən də hesab edirəm ki, bu ilk növbədə menecmentin, yəni idarəçilikdəki olan qüsurlarla əlaqədar idi. Və ikincisi, mütəmadi olaraq biz nə eşidirik? Azərbaycan, Bakı şəhər icra hakimiyyəti texnika alıb, avadanlıq alıb, nə bilim nə alıb, belə eləyib, dünyada analığı olmayan bir şeylər alıb. Biz yaxşı, belə bir şəraitdə biz bunu niyə görmədik? Söhbət ondan gedir. Yəni, onlar O vasitələr o zaman lazımdır ki, onların üzərində işləyə bilən insanlar mütəmadi hazırlıqları olsun. Yəni, onlar vitrin üçün, onlar nümayiş üçün lazımdırsa, artıq onlar ekstremal şəraitdə özlərini göstərə bilmirlər. Bax, belə-belə bir şeylər, belə bir o açılışdakı nümayiş etdirilən o pafoslu şeylər yerində işləməyəndə, artıq, bax, o siz dediyiniz o məsələlər üzə çıxdı. Yəni, bu üst-üstə 1 milyard 600 milyon manatdan çox vəsait edir. Yəni, 2,2 milyard dollar. Bunun qarşılıqlığında 5 rayonda elektrik enerjisinin fasilələrlə verilməsi təsdiq edildi. Və bu ver üsulu ilə, yəni güc çatmır. Elektrik enerjisinin söndürülməsi bugünəcə davam edir. Azərenerji yarım milyard kub metr artıq qaz sərf edib. Yəni rəsmi rəqəmdir ki, qaz sərfini artırıb. Söhbət ondan gəlir ki, qaz sərfini bu qədər artırıbsa və güc yoxdursa, onda bu qaz hara gedir?
Məncə çox təəccübləndirən bir şeydir. Və Azərenerjinin saytı var. Ancaq o saytın içərisində heç bir şey yoxdur. Hesabat deyilən bölümü var. Ancaq o hesabatların içərisində bilirsinizmi nə var? Faktik olaraq heç nə. Və ən maraqlısı da budur ki, nə hesablama palatasının, nə dövlətin digər orqanlarının hansı ki nəzarət etməlidir bütün bu məsələlərə başqa bir tərəfdən və qeyd olunmalıdır ki, bəs mən indi dediyim kimi son bax bu 5 ildə birzə Azərenerji həddən artıq çoxlu xarici kreditlər götürür. Bu qədər pul götürür, bu qədər vəsait edir. Bəs nəyə görə 1 kilovat saat elektrik enerjisinin hasılatı aşağı düşmür ona çəkilən xərclər? Heç kəs, yəni bax bütün bu suallar yeni suallar doğurur və o pərdə üstündən götürülməyəndə insanlarda şübhə yaranır. Şübhə isə o korrupsiyanın olduğunu göstərir. Təşəkkür edirəm. Neft Araşdırmaları Mərkəzinin rəhbəri İlham Şaban idi bu. İlham Şabanın bu mövzu ilə bağlı geniş detallı siz analizini azadlıqradiosu.az saytından da oxuya bilərsiniz. Korrupsiya metr verilişi burada işini başa çatdırır. Aparcımız mən idim Milliyyə Səzədə. Biz hər həftənin 4-cü günləri saat 5-dən 6-ya qədər efirdə oluruq. Bu dəfə Bakı şəhərinin qışa necə hazır idi bu mövzunu müzakirə elədik. Korrupsiya metr. Hər cümə axşamı saat 5-də Azadlıq radiosunda.